Rəbbimizə şükürlər olsun, bütün dinləyicilərimizi salamlayırıq. Uca Allahın xeyir, bərəkət üzərlərinə olsun. Uca Allah Taala etdiyimiz bütün dualarımızı qəbul eləsin. Amin. Həqiqətən də Ramazan bizlərlə vidalaşma hazırlaşır. Ramazan ayı bizləri bir gün gələcək, tərk edəcək. Bəkkətil qulubu alə vidəikə həriqətən. Deyək, ey Ramazan ayı, həqiqətən səninlə vidalaşanlar, hazırlaşanların deyik, qəlibləri ağladı. Necə dedik səninlə vidalaşma, qəlblər ağlamasın ki, Rəbbimiz əgər orucumuzu qəbul etsə nə xoşalımıza, ibadətlərimizi qəbul etsə nə xoşalımıza. İn kəni hədəl əm əqtə mühlətən, Allah tala bizə bu il möhlət verdi. Həl ya tura kulli əmin yumhəlu, hər il Allah tala bizə möhlət verəcəyim, yəni möhlət verdi Ramazan ayına yetişdi. Həqiqətən Ramazandır, bizdən gedərkən qafil insan qalmasın. Yəni, hər kəs bağışlansın, hər kəs öz arzusuna çatsın. Deyək, ey Ramazandır, lə ədri ə umri yənqadı fi qadimil əyyəmi əv nətəqabəlu. Deyək, ey Ramazan, bilmirəm, deyir, ömrüm yetəcəkmi, gələcək illərə səninlə yenilən qarşılaşacaqmı? Allah tələ bizləri həqiqətən də yenidən Ramazan ayından qarşılaşanlardan eləsin. Amin. Son günlər, tək gecələr, son günlər artıq keçməyə başlayır. Biz bilirik ki, artıq Ramazanla vidalaşmağa çox az qalıb. Həqiqi mənada Ramazan ayını sevənlərin qəlbində bir yara açılıb. Qəlblərində bir yanğı var, gözləri yaşarlıdır. Üzgündür. Uca Allah tala bizlərə neçə-neçə bilir Ramazanlar yaşamağı nəsib eyləsin. Uca Allah tala rəhmandır, rəhimdir. Bizlər ancaq Rəbbimizdən çoxlu dualar etməliyik. Uca Allah tala dualarımızı qəbul edəndir. Və dua demişkən Peyğəmbərimiz s.ə.v bir gözəl duasını xatırladım. Biz bu duanı edirik, amma dinləyicilərimizə hər zaman xatırlatmaq istəyirəm ki, yəni biz Ramazan ayında bunu edirik düz, amma sizlər də gərək bunu yadda saxlayın, edin. Çünki ən gözəl, ən dəyərli dualardan birisidir ki, Peyğəmbərimiz s.ə.v bu duanı çox-çox edərdi. Allahım, tez və gec olan bildiyimiz və bilmədiyimiz bütün xeyirləri səndən diləyir. Yəni tez və gec olan, tezi var, mən bilirəm, gözləyirəm, ver. Amma gec olacaq xeyirlər, bilmirəm hansı xeyirlidir həyatımda, sən mənə yenə xeyirlisini ver. Tez və gec olan bildiyimiz və bilmədiyimiz, hansı ki xeyirləri bilirik, bilmədiyimiz xeyirləri də sən nəsib eylə. Nə gözəl dua. Allahım, tez və gec olan bildiyimiz və bilmədiyimiz bütün xeyirləri səndən diləyir, tez və gec olan bildiyimiz və bilmədiyimiz bütün şərlərdən sənə sığınırıq. Çünki mən bildiyim şərlərdən sığınıram, çalışıram, amma bilmədiyim də şərlər var. Həyatımda baş verə bilər. Elə əvvəlcədən onlarla sığın ki, Allaha pənah apar ki, həyatında baş verməsin. Gör, nə gözəl bir duadır ki, Peyğəmbərimiz s.ə.v bizlər üçün öyrədib. Allahım, tez və gec olan bildiyimiz və bilmədiyimiz bütün xeyirləri səndən diləyir. Tez və gec olan bildiyimiz və bilmədiyimiz bütün şərlərdən sənə sığınırıq. Allahım, qulun və Peyğəmbərin səndən dilədiyi xeyirləri səndən diləyir. Sığındığı şərlərdən isə sənə sığınırıq. Nə gözəl bir dua. Peyğəmbərimizin istədiyi duaları istəyirsən. Peyğəmbərimiz Allah Taala nə istəyib? Əlbəttə ki, cənnət istəyib. Qulun və Peyğəmbərin səndən diləyir, xeyri səndən diləyir. Sığındığı şərlərdən sənə sığınırıq. Allahım, səndən cənnəti və ona yaxınlaşdıran hər bir söz və əməli diləyirik. Nə gözəl bir dua. Cəhənnəmdən və ona yaxınlaşdıran hər bir söz və əməldənsə sənə sığınırıq. Həmçinin səndən bizim barəmizə çıxardığın hər bir hökmün xeyirli olmasını istəyirik. Yəni deyirsən ki, Allahım, mənim barəmdə çıxardığın hökmlər xeyirli olsun. Mən səhv etsəm də, günah etsəm də, sənin qəzəbində düşər olsam da, mənim barəmdə yenə də xeyirli et hökmlərini. Həqiqətən də çox gözəl və əzəmətli bir duadır. Uca Allah tərəf etdiyimiz bütün dualarımızı qəbul eləsin. Gözəl bir, qısa bir məsələyə toxunmaq istəyərdim. Hər bir möminin, hər bir insanın lazım olacağı ona həyatı boyunca və bunu özünə seçməsi, buna yapışması, bunu çox öz nəfsinə tövsiyə etməsi olan bir əməl, bu da əlbəttə ki, əxlaqla əlaqəli təvazükarlıq. Bir mömin həyatı boyunca təvazükarlığı unutmalı deyil. Təvazükarlıq, insanlara qarşı yumşaq olmaq, təkəbbür göstərməmək, özünü loğa-loğa aparmamaq, yumşaq insan olmaq, təvazükarlıq önəmli bir ibadətdir. Birinci, bir bəndə Rəbbinə qarşı təvazükar olmalıdır. Rəbbinin əmrlərinə, qadağanlarına qarşı təvazükar olmaq. Çünki bir insanın nəfsi hər zaman rahatlıq istəyir, özünü əziyyət vermək istəmir. Bəzən görürsən ki, nəfs Allaha qulluqdan qaçır.
Allahın haram buyurduqlarını isə dayanır, edim, etməyim, nəfsdə çaşqınlıq var. Amma bir insan öz nəfsini Allahın qulluğuna verərsə, buna deyirlər ki, uca Allaha qarşı təvazökar olmaq. İkinci təvazökarlıq, li'azamati rabbi cəlla cəlaluhu, uca Allahın əzəməti qarşısında təvazökarlıq olmaq. Allahın əzəməti, izzəti qarşısında təvazökar olmaq ki, mən həqiqətən də zəif bir bəndəyəm. Mən nə qədər də olsam da elmim, savadım, malım, mülküm, yenə də mən zəif bəndəyəm. Allahın əzəməti qarşısında, izzəti qarşısında, ucaqlığı qarşısında mən zəifəm. Buna deyirlər ki, Allahın əzəmətinə boyun əymək təvazökarlıq. Çünki insanın nəfsi hər zaman Allahın əzəmətini xatırlasa, o zaman insanın qəlbində rahatlıq olar. Həmçin insan Allahın qəzəbini xatırlasa ki, Rəbbim birdən mənə qəzəblənsə nə olar? Və öz nəfsini Allahın əzəməti qarşısında zəlil olduğunu bilsə, möhtac olduğunu bilsə, Allahın əzəməti qarşısında insanın qəlbi rahatlıq tapar. Ona deyilər ki, təvazökarlığın ən gözəli. Üçüncü təvazökarlıq insanın geyimində, yerişində, paltarında təvazökarlıq olması. Yəni, gözəl paltar giydin, insanlara xor baxmamaq, özü üstün görməmək və ya insanın yerişinin dəyişməməsi. İnsan var, görsən ki, bahalı paltar giyəndə təsir edir yerişinə. Olur, insan belə zəifdir. Ona görə paltarında, həyatında təvazkarlıq. Peyğəmbər buyurur ki, beynə maraculun yəcur izara o filminə xoya. Bir insan təkəbbürlüydən o qədər paltarını süründürə-sündürə gəzir ki, yerlə təkəbbürlüydən. Xusfə bihi, Allah tədə onun torpağını deyir, içinə batırdı, deyir. Qiyamət gününə qədərdir torpağın içində qaldı, deyir. Yəni, o təkəbbürlük ki, insana gələr birdən-birə paltarında, yerişində, deyiniz mi, o neyiniyib? Qadağan eləyib. Yəni, öz nəfsini çox bəyəndi. Allah tədə onu xəsf elədi, yerin dibinə batırdı. Həmçinin insan təvazkar olmalıdır. Bəzən görsən ki, saçını elə edir ki, insana istər-istəməz biraz necə deyirlər, kibir gəlir, təkəbbür gəlir. Bax, bu məsələlərdə diqqətli olmaq lazımdır. Çünki təvazkarlıq ən böyük Allahın nemətidir. Fəbimə rəhməti minəllah lintə ləhum, Allahın rəhməti ilə insanlara qarşı deyir, mülayim oldun. Və ləv kunta faddan qalizəl qalb, əgər sən insanlara qarşı sərt qəlbli olsaydın, heç kim sənin ətrafında qalmazdı. Uca Allah-ıqla buyuruyor Peyğəmbərimiz üçün. Və innəkə lə'alə xuluqin azim, sən əzəmətli əxlaq üzərindəsən. Çünki Allaha ubudiyyəti, ibadəti tam yerinə yetirən idi Peyğəmbərimiz s.ə.v. Ona görə də təvazkarlıq birinci dərəcədə insana Allahı tanımaqdan irəli gəlir. Bir insan Allahı tanıyırsa, əsmayı və sifətini, Allahın əzəmətini, ucalığını, Allaha qarşı qəlbinə məhəbbət varsa, o zaman insan öz eyiblərini görəcək və deyir, təkəbbürlükdən uzaq duracaq, qəlbi Allahın əzəməti qarşısında sınacaq. Allahın əzəməti qarşısında özünün nə qədər möhtac olduğunu anlayacaq. Mən nə qasad sadəqatın min məlin, buyurur Peyğəmbərimiz, sədəqə heç zaman mal dövləti azadmaz. Və mə zəd Allah əbdən bi affin illə izzən, bir insan əffedəndirsə insanları, Allah tərəf buna əff etmək sifətin veribsə, Allah onu izzətləndirəcək. Və mə təvadəhu əhədun lilləhi illə rəfəhullah, bir insan təvazkar olarsa, Allah deyir onu ucalacaq. Allah tərəf onu ucalacaq, həm bu dünyada ucalacaq. Yəni, Allah tərəf həmçin onun qəlbinə, insanların qəlbində ona qarşı sevgi verəcək. İnsanlar yanında onun adını, sanını ucalacaq. Onun məkanını ucalacaq. Həmçin ahirətdən ucalacaq cənnətə dərəcələrini. Təvazkarlıq gözəl bir sifətdir. Hər bir mömin bu sifətdən uzaq durmalı deyil. Təvazkarlıq gözəl bir şeydir. Baxın, Peyğəmbərimiz s.ə.v. təvazkarlığına Əhzab döyüşü bir yerdə işləyərdi, torpaq qazıyardı, hətta üzündən torpağı silərdi. Peyğəmbər deyərdi ki, Ləvlə əntəmə əhdəytənə, ey Rəbbim, sən bizə hidayət verməsəydin, biz nə sədəqə verərdi, nə namaz qılardıq, nə də düzgün yolda olardıq. Görün, Peyğəmbərimiz nə gözəl dualı edərdi.
Ona görə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm öz ailəsinə xidmət eləyərdi evində. İnsanlarla qarşı balaca böyük baxmazdı. Hamısına qarşı gözəl davranırdı. Buna deyirlər ki, təvazökarlıq ən gözəl sifətlərdən birisi. Mömin təkəbbürlükdən, lovğalıqdan, özünü üstün görməkdən, digərlərinə xor baxmaqdan mütləq çəkinməli, çünki Allah Tealanın sevmədiyi bir sifətdir bir insanın təvazökarlığı tərk etməsi, təkəbbürlü olması. Baxın nə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. İzə ətə əhədəkum xadiməhum bi ta'amihi. Əgər sizdən birinizin xidmətçisi yeməyi gətiribsə, özüylə otuzdurmasa, o yeməkdən heç olmasa ona versin loxma, iki loxma. Çünki de o deyir, əziyyət çəkib onu bişirib, xidmətində durub. Yəni, bu təvazukarlıq buradan gəlir. İnsan öz xidmətçisinə qarşı təvazukarlıq olması, öz əlinin altında olanına qarşı, öz işçisinə qarşı, o kəslər ki, öz işçisinə qarşı, əlinin altında onlara qarşı təvazukardır, Allah da onları dünyada ucaldır. Həm də ahirətdə ucaldacaq. Ruzlər bol olar, gözəl insan olar, əxlaqı, ailəsi, özü, evladları. Çünki əlinin altında olanlara qarşı Peyğəmbərimizin tövsiyəsini götürərək onlara qarşı nə edir? Təkəbbürlüyü göstərmir, qışqırmır, söymür, bağırmır, pis danışmır, mülayim danışır, təvazukarlıq. Özündən aşağıda olanlara qarşı təvazukarlıq. Allah Tealə deyir, onu necə ucalacaq həm dünyada, həm də ahirətdə. Ona görə də ən gözəl sifətlərdən birisidir. Allah Tealə bizləri bu sifətə nail olanlardan eləsin. Amin. Allah Tealə bizləri təvazukarlıqdan uzaq eləməsin. Həqiqətən çox dəyərli, gözəl sifətlərdən birisidir ki, bir mömin həyatı boyu çalışmalıdır ki, təvazukar olsun. Əgər qəlbinə bir kibir nəsə gəlmiş olsa, onu mütləq və mütləq tərk etməlidir. Baxın, alimlərdən birisi, məşhur alimlərindən birisi bir dəfə Kəbədə dərs deyir. O, ta qədimlərdə baş verir. Görür ki, dərsində çox adam oturub. Yaxınlaşı salihlərdən birisi Fudeyl ibn Niyad qulağına deyir ki, qəlbibə təəccüb gəlib öz nəfsi bəyənmək, təvazukarlıq deyir ki, nəsə gəldi, onda dur dərsi tərk elə. Durdu tərk elədi. Yəni, qorxdu. Birdən təvazukarlıq itər qəlbimdən, öz nəfsimi üstün gərirəm, lovğalıq, şöhrət, neynə tez tərk elədi deyir. Yəni, mömin belə olmaz. Çünki təvazukar olarsansa, Allaha qarşı, onun əzəməti qarşısında birinci, öz nəfsini aciz görmək, birinci Allaha qarşı təvazukar olmaq, insanlara qarşı təvazukar olmaq, Allahın əmri olar, uca Allah Tealə səni dünyada da, ahirətdə də əlbəttə ki, dəyərini artıracaq, səni yüksəldəcək. Ona görə, kun əbdən lillahi, Allah üçün qul ol, Hətə lə təhzən, heç zaman üzülməyəcəksən. İnsana vermiş bu həyatda ən gözəl neymət nədir? Allaha qul olmaq. Əzəmətli bir neymət. Sən hər anında Allaha qulluq edirsən. Ubudiyyət, Allaha bağlısan. Necə buyurur Peyğəmbərimiz? Təisə abdu dinar, təisə abdu dirhəm, dinar qulu, dirhəm qulu, o gözəl paltar qulu, deyir, bədbəx oldu. Yəni, nəyə görə? O insan ki, pula ancaq mal dövlətə quldur. Allaha qul deyil, ancaq qəlb nədir? Dünya, mal, dövlət. İn u'tiyara deyə, ona bir şey verilsə razı qalar. Və in ləm yu'ta saxitə, bir şey verməsə isə qəzəblənər. Təisə və təkəsə, o deyib, bədbəx oldu deyir. Ayağına bir tikan bassa, onu da çıxarda bilməz. Yəni, bu qədər aşağı dərəcələrə düşdü. Allah nə adlandı Peyğəmbər s.ə.v? Pulun qulu, dirhəmin qulu. Çünki Rəbbinə qarşı təvazukarı olmamışdı. Ona görə nə deyir? Mən arada səadətül əbədiyyə, kim əbədi səadəti istəyirsə, fəliyəlzəmu ütbətül übudiyyə, Allaha qulluq qapısından yapışsın. Və'bud rabbəkə hətta yətiyəkəl yəqin, sənə Rabbindən yəqinliyi gələnə qədər, ölüm gələnə qədər Rabbinə ibadət elə. Heç zaman Allaha qulluqdan səni uzaqlaşdırmasın. Çünki bərzax dünyasında da mələklər səndən bunu soracaq elə, sən kimə ibadət edirdin? O zaman cavab axtaracaq insan. Həmçin qiyamət günü o ubudiyyət Allaha qulluq yenə sənə fayda verəcək. Çünki Allah Tealə o gün bütün xalqı, məxluqatı səcdəyə çağıracaq. Fəyəscudul müminun möminlər səcdə edəcək. Amma Allah inkar edənlər, münafıqlər isə səcdə etmək istəyəcəklər, səcdə edə bilməyəcəklər. Allah Tealə o zaman onlara imkan verməyəcək. Ona görə ubudiyyət qapısı. Rəbbinə qarşı təvazukar olmaq. Hər zaman bunu mömin, yəni heç zaman deyir, gərək unutmasın. Hər zaman təvazukar olsun insanlara qarşı, öz əlinin altında olan işçisinə qarşı,
xidmətçisinə qarşı, digər insanlara qarşı, hər kəsə qarşı. Ona görə deyir ki, ursun bəsmətən alə vücuhil əxarin, insanların deyir, üzündə deyir, təbəssüm yarad. Yəni, insanlar səninlə sevinsinlər, səni görəndə sevinsinlər, onlara qarşı təvazükarlısan. Bu, insanların həm sevgisini, həm uca Allah Tealanın sevgisini gətirər. İnsanlara qarşı yardım edirsən, insanlara qarşı gözəl davranırsan, bəzən bədənilə xidmət edirsən, əl tutursan, bəzən yardım edirsən, bəzən gözəl sözlə, bəzən dua ilə, bəzən onlar üçün bağışlama diləməklə. Bunlar hamısı nədir? Digər insanların üzündədir təbəssüm xətlərini çəkmək, təbəssüm yaratmaq. Bu, ən gözəl ibadətlərdən birisidir. Çünki təvazkar olan insan bunu edər. İnne lillahi ta'ala aqvamən, Allahın bəzi bəndələri vardır ki, yaxussuhum bin ni'amil limənafil ibad. Allah Tealı onlara neymət verir ki, bu neymətlərindən digər qulları da, bəndləri də fayda görsün. Və yuqirruha fihim mə bədəluhə. Nə qədər ki, başqa bəndələr fayda görürsə, Allah Tealı o neymətləri saxlayır. Fə idə mənəuhə. Amma o neymətləri deyil, bəndələrindən mani et, mani olsalar, verməsələr, Allah Tealı ondan alar, başqasına verər. Bəzən görsən, deyir insan ki, bu qədər neymətlərin vaydı, hamısı əlimdən çıxdı. Çünki nəyə görə? Allah Tealı bəndələrinə verir bu neyməti ki, bundan başqaları da istifadə etsin. Yox, sən başqalarını buna faydalandıramayacaqsansa, Allah Tealı onu səndən alacaq bir gün. Təvazkar insan sözü ilə, duası ilə, gülümsəmək ilə, əl tutmaqla yardım eləyər. Çünki insanlar deyir, xeyirləri sevir. İnsanlar var, öz nəfsindən daha çox digərlərinə xeyir etməyi sevir. İnsanlar var, deyir, digər insanları deyir, sevindirmək üçün danışırlar. Baxın, bir xəstə olur, digər dostu ilə bir yerdə yatırlar otaqda. Xəstənin birisi uzanan yerdə olur, tərpənə bilmir. O bir dostu isə, tanışı isə oturan yerdə. Uzanan deyir ki, mənə deyir, bayırda deyir, illərdir görə bilmirəm, nə baş verir? Deyir, güllər açıb, çiçəklər açıb, orada hovuz var, kəpənlərlər uçur, bugün filan gül çıxdı, filan gül, elə gözəl vəsf eləyir. Oturaq yerdə olan insan bir gün dünyasını dəyişir. Vəfat edir, ikisi ağır xəstə olur. Bu uzanan yerdə olan sağalır. Sağalandan sonra deyir ki, o dostum ki, mənə vəsf eləmişdi. Uzun zaman bir yerdə qalır, bir həyətə baxım, görür ki, xəstəxana həyətində heç bir şey yoxdur. Ancaq asfalt divar var. Deyir, bəs hana o güllər? Buna vəsf eləyirmiş özündən. Niyə qəlbi rahat olsun deyə. Sevindirilmiş bunu. Bəlkə bunu sevindirməsi onun sağalmasına səbəb olub. Baxıb görüb, heç nə yoxdur həyətdə. Yəni, insanlar belə olmalıdır. Digər insanlara yaxşılıq eləmək. Baxın, Peyğəmbərimiz s.ə.v. əshabələri, Həzrət Əli, Peyğəmbərimiz s.ə.v. hicrət etdiyi zaman Peyğəmbərimizin yatağında yatdı ki, Peyğəmbərimizi öldürməsinlər, öldürmək istəyir, qoy məni öldürsünlər. Həzrət Əbu Bəkir bütün mal dövlətini Allah üçün xərclədi. Hətta bir gün Peyğəmbərimiz deyəndə ki, hər kəs sədəqə toplasın, Həzrət Ömər deyir ki, bugün mən Əbu Bəkiri keçəcəm. Hər zaman daha çox verir. Gətirir, malının yarısını verir. Həzrət Əbu Bəkirdən soruşan, ey Allah, Peyğəmbər soruşan da ki, ey Əbu Bəkir, nə verdin? Deyir, hamısını, bəs evində nə saxladın? Deyir, Allah Rəsulunu saxlamış evində. Həzrət Ömər deyir ki, mən and içirəm ki, heç vaxt sənə çata bilmərəm xeyir işdə. Yəni, xeyir işdə yarışmaq insanların. Ona görə də insanların üzündə deyir, təbəssüm yarad. İnsanlara qarşı təvazükar ol. Uca Allah Tealı sənin dəyərini öz dərgahında ucaldacaq. Uca Allah Tealı, şükürlər olsun. Bu gözəl Ramazanda insanlar yaxşı işlər görürlər, bir-birlərini əl tuturlar. Uca Allah Tealı etdiyimiz bütün dualarımızı qəbul eləsin. Amin. Onun qədə deyir ki, Allahın sənin üçün nəyi seçibsə, onunla razı qal. Allah Tealı sənə nəyi veribsə, həyatdasan razı qal. Səbr elə, əlindən bir şey itirsən. Şükr elə, razı, mal dövlətin çoxalsa. Deyinə ki, radiyyətü billəh Rabbə, Rəbbimdən razı qaldım, Allahımdan razı qaldım, mənim Rəbbimdir, dinimdən razı qaldım, İslam dinindən Peyğəmbərimizi seçib ondan razı qaldım. Ona görə də Allah Tealı sənin üçün nəyi seçib də, bil ki, o sənin üçün deyir, xeyirlisidir. Uca Allah Tealı bizləri təvazükar bəndlərində eləsin. Amin. Uca Allah Tealı bizləri bağışlasın. Amin. Uca Allah Tealı bizləri kibirdən, təkəbbürdən qorusun. Amin.
dualarımızı qəbul etsin. Bu gözəl gecədə Rəbbimiz bizləri sevindirsin. Amin, inşallah yaşarım. Rəbbimizə şükürlər olsun. Uca Allah Tala dualarımızı qəbul eləsin. Amin. Uca Allah Tala bizləri bağışlasın, əff eləsin. Amin. Söhbətimizə başlamamışdan və qısa olaraq həqiqətən çox üzücü bir hadisə idi ki, dünən Türkiyədə baş verən hadisə. Bütün başsağlığı veririk qardaşlarımıza. Həqiqətən də çox böyük bir acı yaşadılar. Allah rəhmət eləsin. Əlbəttə ki, Azərbaycan xalqı da erməni terrorundan çox əziyyət çəkib. Terrorun nə olduğunu çox yaxşı bilirik. İslam dinini əlbəttə ki, bu terror hadisələrini lənət deyib. Allahın lənətini qazanan insanlar ki, belə çirkin işlərə başvururlar. Allah onların fitnəsindən bütün İslam dünyasını qorusun. Amin. Türkiyədə qardaşlarımıza da başsağlıq veririk. Acılar acımızdır həqiqətən də. Uca Allah Tala müsəlman ölkələrini fitnələrdən, fəsadlardan qorusun. Amin. Uca Allah Tala müsəlmanları bağışlasın. Allah Tala qorusun belə fitnələrdən, pis insanlardan, həqiqətən də İslam adına çirkin hərəkət törədən cəhənnəm əhli də onlar ki, belə çirkin insanlar, çirkin insanlardır ki, insanları öldürür, dinci insanları öldürür, günahsız insanları öldürür. Bu vəhşilikdir, bu İslamda ola bilməz adı, əlbəttə bizim ki. Bizim belə dinimiz ola bilməz. Ola bilməz, bunu bəziləri din adına giydirməyə çalışsalar da, din don altında, amma ki, əlbəttə ki, bunu biz bilirik ki, dinimiz belə əməlləri lənət deyib, bu vəhşilikdir, vandalizmdir. Uca Allah Tala bütün müsəlman ölkələrini qorusun. Uca Allah Tala bizim gözəl bu vətənimizi qorusun fitnələrdən, fəsadlardan. Amin. Gözəl bir rivayət oxudum. Səadətül uləmə, həqiqətən alimlərin xoşbəxtliyi. Kəmil İbn Ziyad bir gün deyir ki, əlimdən tutdu mənim Əmirül Müminin Əli ibn Əbi Talib. Bir yerə çıxdı, dedi ki, ey Kəmil İbn Ziyad, insanların qəlbləri qablar kimidir. O qabların da ən gözəl bilirsən hansıdır? Yəni, bir insanın hər bir qəlbi qablar kimidir. Nə versən, onu qəbul edəcək. Deyir ki, insanlar üç yerə bölünür. Alimun Rabbani, Rabbani bir alim. Mutəllimin, o insan ki, həqiqətən Allahın razılığını qazanmaq üçün oxuyur. Amma insanlar da var ki, deyir, hər səs, hər bir sözün arxasınca gedərlər. Üç qismə bölün insanlar. Deyir ki, ey Kəmil, Əl-ilmü xeyru min əl-əməl. Bil ki, deyir, elm mal dövlətdən xeyirlidir. Əl-ilmü yahrusuk. Elm səni qoruyur, amma sən mal dövləti qoruyursan. Çox gözəl bir söz Hədət Əlinin. Əl-ilmü yazku əl-infaqi vəl-məli tənqusu nəfəqə. Mal dövləti versən azalar, amma elm deyirsə azalmaz, çoxalar. Elm hakimdir, mal dövlət məhkumdur. Həqiqətən gözəl bir söz. Elm deyir, yüksəbul alimu ta'ata fi həyati. Elm sahibi, alim insan həyatı boyunda Allah Talaya itayəti öyrənir, Allaha razılığı öyrənir. Amma mal dövlət bəzən insanı pis yolda apara bilir. Mə təxuzzanul əmvali və hum əhyə. Onlar sağ ikən deyir, mal dövlət xəzinədarları dünyadan dəyişdilər, dünyalarını keçdilər, getdilər. Və ləuləmə bəqunə mə bəqiyə dəhr. Zaman, illər qaldıqca alimlər isə qalır. Nəyi ilə qalır? Elmi ilə qalır, insanlara öyrətdiyi ilə qalır. Ona görə də bir insan çalışmalıdır ki, dinimizi gözəl öyrənsin. Çünki elm insanın qəlbini genişləndirər, qəlbinə nur gətirər, Allaha aparan yolu ona gözəlləşdirər. Ruh üçün bir həyatdır. Əvə mən kənə meytən fə əhyəynəhu və cəalnə ləhu nuran. O kəs ki, deyir, ölü kimi idi, biz onu diriltdik. Onun üçün bir nur verdik. Hansı ki, deyir, o zülmət içərisində o nurla gedir. Allah Tala misal çəkir elmə. Ona görə də bir insan elmi öyrənməlidir, elmə öyrən verməlidir bu dəyərə. Baxın, nə deyir? Gözəl bir söz. Alimlərdən birisi deyir ki, insanların halını düşündüm. Gördüm ki, insanların çoxu, deyir, xəsarət içərisindədir. Bəziləri cavanlığında günahlara qərq edib nəfsini, bəziləri isə cavanlığında elm öyrənib. Baxdım onların halına, mən isə deyir cavanlığımdan, deyir, bütün cavanlığımı elm öyrənməyə sərf elədim. O elminim, deyir, bu elminin öyrəndiyimin də nəticəsini qocaldığımda gördüm, deyir. Ləzzət aldım hər bir şeydən. Çünki insan, deyir, dünya nemətləri, ləzzətləri bitib gedər, amma elmin ləzzəti itməz. O zaman, deyir, gördüm ki, deyir, insanların çoxu mal dövlətini ömürlərinin sərf edirlər dünyanı qazanmaq üçün. Mən isə, deyir, bütün həyatımı elm öyrənməyə sərf etdim.
Onu gördüm ki, de, həyata ən gözəl, ən dadlı, ləzzətli yaşayış elə bundadır. İnsanlar isə çox özə deyir, bu elmin dəyərini bilmirlər. Bir gün iblis mənə dedi ki, de, bəlkə sən yoruldun, gecələri yoxsuz qaldım. Dedim ki, ey cahil, mən bununla deyil ləzzət aldım, mənə mani olma. Gözəl bir sözdə, həqiqətən də. Allah tala bizləri həqiqətən dəyərli elm alanlardan eləsin. Amin. Elm elə bir neymətdir ki, uca Allah Taala'ya yaxınlaşdırır. Allah tala buyurur, وَإِذَا سَعَلَكَ عِبَادِي عَنِّي فَإِنِّي قَرِيبٌ Bəndlərim məndən soruşsalar, mənim barəmdə de ki, mən yaxınam. Əsmə ucib, eşidirəm, cavab verirəm. Yaxın dolanlara, uzaq dolanlara da verirəm. Hər kəsə ruzumu verirəm. Acı doyuzdururam. Suza su verirəm. Yaxşılığının əvəzini qat-qat verirəm. İnni qaribun, yaxınam deyir. Dənizdə boğulan da yardım edir. Yolunu azan da istəyir. Hətta deyir, həbsdə olan da deyir, zindanda qapılar arxasında dua edir. Mən onların dualarını görürəm, eşidirəm, qəbul edirəm. Ona görə cavadun məcid, bəndlərinə qarşı sevimli, səxavətli olan uca Rəbbimiz deyir ki, mən yaxınam. O zaman ilzəm bəbə məvləq, Rəbbinin qapısından yapış. Ağıllı insan odur ki, Mövlasının qapısından yapışsın. Oca Allahın qapısından əl çəkməsin. Bu dünya gəlib keçəndir. Əsas Allahın razını qazanmaqdır. Onun üzrə Rəbbimizin qapısından deyir, yapış deyir. O qapı nədir? Dua qapısı, rəhmət qapısı, elm qapısı, yaxşı əməllər qapısı. O zaman bunları əks etmə. Dünya gəlib keçib gedir. Necə ki, deyir Ramazan, gözümüzün önündə gündən günə keçib gedir. Artıq vidalaşmağa hazırlaşırıq. Baxın, nə deyir gözəl bir söz? Lə yəştəmi hubbu dünya və hubbəl əxirə. Bir insanın qəlbində dünya sevgisi və ahirət sevgisi bir yerdə toplanmaz. Dünya sevgisi qalib gəlsə, orada ahirət sevgisi olmaz. İnsanların çoxunu gördüm ki, üzüntüsü, sıxıntısının səbəbi uca Allahdan uzaq düşməkdir. Ancaq dünyaya bağlılıqdır. Ona görə sıxıntılar üzüntülərdən qurtara bilmirlər. Amma o insana ki, uca Allah-u Teala özünü tanımaq qapısını açıb, o insan deyir, Allahın qəza və qədərinə razı qalıb, o insan deyir, bu dünyada ən xoşbəxt insandır. Ona görə də bu sifətə nail olanların qəlbində ancaq ahirət sevgisi var. Bunu dadan insan bu dünyada ən xoşbəxt insandır. Ona görə də bir insan deyir, bunun üçün çalışmalıdır dünyada, həqiqətən də. Uca Allah tara bizlər əff eləsin, bağışlasın. Deyir ki, lə təhzən, üzülmə. Fə innallah yudafi ank. Allah səni müdafiə edir, qoruyur. Mələklər sənin üçün bağışlanma diləyir. Möminlər sənə namazlarında dua edir, sənə şükr edirlər yaxşılıq əməllərinə görə. Peyğəmbərimiz sənə şəfaətçi olacaq. Quran sənə vəd edib həsənətlər. Və bütün bunların üstündə isə rəhman olan uca Allahın rəhməti var. Nəyə görə üzülürsən? Fə innəl həsənəti bi əşr əmsəlihə. Sənin etdiyin bir yaxşı əməli 10 qat əvəzi verilir, 700-ə qədər çoxaldılır. Amma günahın isə bir olaraq yazılır. Nəyə görə desən üzülürsən? Əgər sən bu dinin daşıyıcısan, bu dinə iman gətirmirsən, Rəbbinin sevgisi var qəlbində. Sən deyir, Allah Rəsulunu sevirsən, günah edərkən peşmançılığa çəkirsən, yaxşı işlər görəndə sevinirsən. Fə indəkə xeyrun və əntə lə tədri. Səndə nə qədər xeyirlər var ki, sən bunu bilmirsən. Lə təhzən, o zaman niyə üzülürsən, deyir. Sən nə qədər, deyir, qənimət, xeyir içərisindəsən ki, əcəbənli əmrül mümin. Möminin həyatı çox təəccüblüdür. İnnə əmrəhu kulləhu xeyr. Onun bütün həyatı xeyirlidir. Bu ancaq mömin üçündür. İn əsabat husərra, ona bir sevinç baş versə, şükr edər. Bu da onun üçün xeyirlidir. Yox, ona bir zərər baş versə, səbr edər. Bu onun üçün xeyirlidir. Bu deyir, ancaq mömin üçündür. Həqiqətən də belədir. Nəyə görə deyir, üzülməlisən deyir. Gözəl bir sözdür. Həqiqətən də. Ya həyyü ya qayyum, bir rəhmətik əstəğiz. Ya həyyü ya qayyum, ey daimi yaşayan, həyat verən, yaşayan və kainətə həyat verən, sənin rəhmətinlə diləyirəm. Ən əzəmətli bir dua. Hanı bu duanı çox edənlər? Çünki bu duada Allahın əzəmətli sifətləri var. Bu sifətlərlə sən Allaha yaxınlaşırsan. Nədir o? Allahın feyləri. Ya həyyə qəyyum, hər şeyə qadir olan, həyat verən, daimi yaşadan,
sənin rəhmətinlə istəyirəm. Hansı ki, ən əzəmətli adlardan birisidir o da. Allahın ən əzəmətli adı, baxın, İsmullah-ül-Azam. Həmçinin bu hədisdə gəlir İsmullah-ül-Azam. Nədir o? Əl-Həy, daimi yaşayan, Əl-Qayyum, həyat verən bütün kainata. Hanı bu duaya yapışmaq bu Ramazan ayında? Ya Həyyü, ya Qayyum, bir rəhmətik əstəğiz. Sənin rəhmətinlə səndən diləyirəm. Baxın, bu duanı çoxaltmaq lazımdır. Lə təhzən deyir, üzülmə. Fə innəl hüznə yüzücükə minəl madi. Keçmişdə olanları xatırladar, səni sıxıntıya soxar. Gələcəyibi isə səni qorxudar. Və bu gününü səni zay edər. Çünki deyir, üzüntü sənin qəlbini parçalayar. Üzündə hər zaman kədər hiss olunar. Ruhundakı o gözəlliyi söndürər. Arzuları boşa çıxardar. Çünki üzüntü düşməni sevindirir. Dostunu üzür. Həsədkarı da sevindirir. Ona görə üzülmə. Rəbbinin qəza və qədərinə razı qal. Üzülmə. Çünki üzüntü sənə heç nəyi geri qaytarmaz. Üzülmə. Üzülmək şeytandandır. Şeytan istəyir ki, bir bəndə üzülsün, üzüntüyə qərq olsun, ümitsizliyə qapılsın. Allah Taala buyurur, Ələm nəşrəh ləkə sadrak, sənin qəlbini genişləndirmədikmi? Və vədə'nə ənkə vizrak, sənin günahlarını bağışladıkmı? Bağışlamadıkmı? Və rəfə'nə ləkə zikrak, sənin şənini ucatmadıkmı? Fə innə məəl usri yusra, hər çətindən sonra rahatlıq vardır. İnnə məəl usri yursa, hər bir çətindən sonra rahatlıq vardır. Fə izə fərağ təfansab, o vaxtında qalx namaza. Və ilə Rabbikə fərqab, Rəbbinə dön, Rəbbinin razını qazanmağa çalış. Mömin, baxın, belə olmalıdır. Utrukul müstəqbəl hətta yəti, gələcəyi tərk, gələcəyi gəlməmişdən tələsmə. Qoy gəlsin, ətə əmrullah fələ təstəcilu, tələsməyin. Çünki bəzi insanlar deyir, hadisələri önə keçmək istəyir. Sanki düşünündür, bir ana bətnində uşaq tam olmadan dünyaya gələ bilər, yox. Meyvəni dərə bilərsən yetişməmişdən əvvəl, yox. Artıq sabaha görə deyir, üzülmə, sabah hələ gəlməyib. Yoxdur, nə rəngi var, nə dadı var. Nəyə görə özümüzü deyir, üzürük ki, gələcəyimizdə nə olacaq? Sən bugün üçün çalış deyir. Bugün nə inəmsən sən? Bugün sevincini nə qazandın sən Allah üçün? Gələcək üçün üzülmə, hələ gəlməyib o. Gəlməyən bir şey üçün nəyə görə öz nəfsini sıxıntıya soxursan? Üzürsən. İnsanların çoxu deyir, ağlayırlar, deyirlər, nə olacaq, ac qalacaq, gələcəkdə xəstələnəcək, problemlər baş verəcək. Axı, hələ gəlməyib. Niyə üzülürsən? Sən bugünün üçün düşün. Həqiqətən də bu insanlar deyir, belə insanlar öz nəfsini əzaba soxurlar, əcizə soxurlar. Sən Rəbbinə dön, Rəbbinə bağlı ol. Bu gözəl gecələrdə Rəbbimizin gözəl bir adını da xatırlatmaq istəyərdim. Ramazanın son 10 günündəyik. Çünki son 10 gün də bir gün bizdən ayrılacaq. Artıq son 10 gündən də demək olar ki, çoxu gedib, heç nə qalmayıb. Həqiqətən də. Bir şey qalmadı, həqiqətən. Sabah da tək gecələrdən birisidir. Sabah böyük bir hədiyəmiz olacaq. Bəli. Toz sonra maşı verəcək inşallah. Bəli. Ya Vasi, Allahın gözəl adlarından birisi. Vasi, Allah genişdir. O hər şeyi biləndir. Vasi, biliyi və gücü çox geniş olan deməkdir. Belə ki, heç bir şey onu aciz edə bilməz, heç bir şey ona gizli qalmaz. Onun mərhəməti hər şeyi əhatə etmişdir. O öncəsiz, əzəli və sonsuzdur, əbədidir. Onun biliyi bütün bilikləri əhatədir. Onun gücü bütün güclərdən üstündür. Ya Vasi, demək ki, ya Vasi, hər şeyin sahibi, ruzumu bol eylə, həyatı mənim üçün gözəl eylə. Bax, bu adlarla Ramazanın son 10 gündə biz sadəcə demirik tək gecələrdə. Peyğəmbərimizin buyruğu nədir? Ramazanın son 10 günü Peyğəmbərimiz bütün gecələr ibadətini keçirəzdir. Deməzdir tək gecə. Düzdür tək gecələrdə Qədir gecəsi, amma biz Ramazanın son 10 günü həyatımızdan keçib gedir az qalıb. Bu günlər üçün bəlkə çox üzüləcək elə. Bilmirik bu günlərə qovuşacaq, qovuşmayacaq. Allah bizləri qovuşdursun, təmənnə edirik. Ya Vasi, ey məğfirəti geniş, ey ruhsu geniş, hər şeydən geniş olan Rəbbim. Denə, çoxlu-çoxlu dualar elə. Ya Qalib, Allahın gözəl adlarından birisi. Allah öz işində qalibdir. İstədiyini edəndir.
Allahın feli sifətlərindəndir. Allahın qalib gəlməsi, dilədiyi kimsəyə qadir olması, gücü çatması, onu dilədiyi şəkildə yaxalanması deməkdir. Heç şübhə yox ki, Allahı məğlub etmək istəyən kəsinliklə yeniləcəkdir. Hər müsəlman Allahın mütləq qalib olduğunu bilməyi və hər işində yalnız ona arxalanmalıdır. Səmmiyyətlə, qalib olana arxayın olan kimsəyə qarşı bütün yer üzərindəkilər belə əleyhinə olsalar, sonunda o qalib gələcəkdir. Çünki sən qalib olan Rəbbinə bu arxayın olmuşsan. Nə deyir? And olsun ki, mən və Peyğəmbəri qalib gələcəyik. Allahdan üz çevirərək başqalarına arxayın olanlar mütləq məğlub olacaq. Nə deyir? Şeytanın dostları ilə vuruşun, şübhəsiz ki, şeytanın hiləsi zəifdir. Yəni, ya qalib, hər şeyə gücü yetən, bütün kainat sənə boyun əyib, ya qalib, Allahın bu adı ilə çoxlu dua etmək. Ən gözəl nədir? Adlardan birisidir ki, ya əziz, ən əzəmətli bir adı xatırlatmaq istəyərdim. Ya əziz, qiymətli, izzət sahibi, möhtərəm, qüvvətli, heç vaxt yenilməyən, üstün, uca, şərəf sahibi, izzət sahibi. İzzət tam olaraq zillətin, düşkünlüyü, aşağı olma acizliyin ziddidir. O əzizdir, həlimdir, yenilməz qüvvət sahibdir. Yəni Allah nədir? İzzətlidir. O dilərsə, qul ilə qəlbi arasına girər. Nədir Peyğəmbərimiz? Gecə dua edir ki, ey Rəbbim, mənim qəlbimi dinində sabit eylə. Ey Allah Rasul, səndən bu duanı edirsən. Allahın qəlbləri, Allahın, insanların qəlbləri Allahın iki barmağı arasındadır, istədiyi kimi çevirər. O dilərsə, qul ilə qəlbi arasına girər. Quran-ı kərimi 91 yerdə keçir bu ad. Heç vaxt nədir? Tək cikt edilmir. Əl-Əziz, yəni uca. Ona görə nədir? Ya Əziz, ey Rəbbim, sən izzətlisən, qüvvətlisən, heç vaxt yenilməyənsən. Mən isə acizəm. Qapına gəldim, izzətin önündə baş əydim, izzətin önündə əllərimi açdım. Ya Əziz, bir çətinliyə düşəndə bu adı heç zaman unutma. Ya Əziz, səni izzətinlə istəyirəm. Sən izzətlisən, güclüsən. Allah təala səni gücləndirsə, izzət versə sənə, dünyada heç bir şey səni məğlub etməz. Dünyada heç bir şey səni sıxmaz. Çünki sən izzət sahibi uca Allaha arxayın olmuşsan. Ən gözəl, ən əzəmətli adlardan birisi bugün, bu gecələrdə gəlin bu adlan çox-çox dualar edək. Uca Allah təala etdiyimiz dualarımızı qəbul eləsin. Amin. Uca Allah təala bizləri bağışlasın. Amin. Rəbbimizə şükürlər olsun. Uca Allah təala dualarımızı qəbul eləsin. Gözəl bir Rəbbimizin gözəl bir adından da danışım, çünki bu son gecələr çox dua etmək lazımdır. Rəbbimizin gözəl bir adından da Cəbbar. Cəbbar. Yəni Cəbbar sözü yəni hər şeyin sahibi. Özündən başqa heç bir ilah olmayan, gizin də, aşqan da bilən Allahdır, Cəbbardır. Yəni, hökmünə məcbur edəndir. Allah dinini tamamladı və dində tamamlandı, bu məna deyirlər. Ona görə də Cəbbar söz nədir? Ulu və uca deməkdir. Allahın əzəməti və ucalığı, hökmranlıq, üstünlük, zəifləri düşdüyü vəziyyətdən qurtaran, onun yolunda qırılmış qəlbləri düzəldən, yoxsulları zənginləşdirən, çətinlikdə olana hər çətinliyi asanlaşdıran, müsibətə uğrayana güc və qüvvət verərək səbr etməsini, savab qazanmasına, ucalığına boyun əyənlərin qəlblərinə bir mutluluq, sevinc verəndir. Cəbbar bu deməkdir. Yəni, bütün varlıqlar ona boyun əyər. Hər kəs onun əmrlərinə uyar. Allah əmr edilən deyil, əmr edəndir. O məqlub deyil, qalibdir. Onu görə nədir? Cəbbar, bu adla dua etmək. Ya Cəbbaru səməvət və ard. Ey göylərin və yerlərin Cəbbarı, hökmdarı, hökmü əlində olanı. Zəif bir insan, sıxıntıya düşən, çətinlikdə olan insan, müsibətə uğrayan, bu adla dua ilə qəlbinə rahatlıq gələcək. Ya Cəbbar, ya Cəbbaru səməvət və ard. Qüvvət ver mənə, səbir ver mənə, məni sıxıntıdan qurtar. Yoxsulluqdan zənginləşdir, çətinlərimi aradan qaldır, müsibətə uğramışam, mənə yar ol, kömək ol. Ya Cəbbaru səməvət vəl ard, ey göllərin və yerlərin Cəbbarı, ən gözəl nədir? Adlardan birisi, həqiqətən. Bu adla çox-çox dua etmək lazımdır. Ya Cəbbar. Həmçinin Rəbbimizin gözəl bir adı Əl-Kəfi.
ya kəfi. Məğer Allah öz bəndəsinə kifayət deyilmi Zümer surəsində? Nədir? Əgər məğer Allah öz bəndəsinə kifayət deyilmi? Kəfi. Yəni bütün var olan ehtiyacını qarşılayan Allahdır. Bu işdə onun şəriki bənzəri yoxdur. Bütün ehtiyaclar yalnız onun tərəfindən qarşılanır. Buna görə də yalnız ona ibadət etmək, ona yönəlmək, ona ümid etmək lazımdır. Deyə bilərsən, ya kəfi. Bütün sıxıntılardan məni qurtar. Bir də var kəfil adı, ya kəfil. Kəfil, yəni insanların dini və dünyavi ehtiyaclarını qarşılamağı üzərinə alan. Ya kəfil, kəfil olan, yəni üzərinə alıb. Buna görə də bir çalışan bir kimsənin əməlini boş etməyəcəyini bizə xəbər verir. Şübhəsiz ki, Allah Taala heç bir insanın əməlini boşa çıxarmaz. Bir kişi olsun, qadın olsun, sizdən biriniz əməl edənin əməlini boşa çıxarmaz. Ya kəfil, ya kəfi, ya kəfil. İki əzəmətli adlardan birisi. Yəni, hər bir mömin dünya sıxıntılarını aradan qaldırmaq üçün bu adlara nədir? Sarılmalıdır. Rəbbimizin ən gözəl adlarından birisidir. Ona görə də, ya kəfi, ya kəfil, ya cabbar, ya vasi. Bu adlarla çox-çox dualar etmək lazımdır. Bu gözəl, dəyərli gecələrdə. Gözəl bir söz, hikmətli bir söz. Deyək, ehris alə ziyarətil qubur. Yaxınlarının qəbrini ziyarət etməyə çalış. Yəni, bu dünyada üzüntüyə, sıxıntıya qərq olmuşsansa, yaxınlarının qəbirlərini ziyarət eylə. O zaman görəcəksən ki, sənin dünyaya görə üzülməyin, sıxılmağın boş bir şeydir. Sənin ən yaxınların belə bu dünyadan özlərinlə heç bir şey aparmayıblar. O zaman ahirəti yada salacaqsan. O zaman Allaha itaat etmədiyin üçün, Allaha itaətdə qüsurların olduğu üçün üzüləcəksən. Çünki dünya fanidir, əbədi qalan cənnətdir. Sən qəbri ziyarət eləyəndə, o zaman düşün ki, sən də bir gün bu dünyaya gedəcəksən. Ona görə bir insan düşünsün, ən son, əgər valideyn dünyasını dəyişsə, nə zaman o qəbrini ziyarət eləyib? Anasının qəbrini nə zaman ziyarət eləyib? Atasının qəbrini nə zaman ziyarət eləyib? Bacısının, qardaşının, dostunun, yaxınının, xalasının, bebisinin nə zaman qəbrini ziyarət eləyib? Çoxları deyəcək ki, uzun aylar keçib. Bayramdan bayrama, yadıma düşəndə, hanı bes vəfa? Xüsusən valideynlərinin qəbrini ziyarət eləmək, onlar üçün dua eləmək. Qəbirləri ziyarət etməkdə fayda nədir? Sənə axirəti yada salır. Buyurur Peyğəmbər, zurul qubur, qəbirləri ziyarət edin. Fə innə tudəkkirukumul axirə, o sizə axirəti yada salacaq. İkinci, vəfat etmiş insan üçün yaxşılıq etmiş olursan. Çünki onun üçün dua etmiş olursan. Sən onun üçün dua etsən, ey Rəbbim, sən onun yerini cənnət eylə. O zaman sənin duanla Allah onu bağışlayar, cənnəti bəxş edər, sən vəfalı insan olmuş olarsan. Vəfa sadəcə bu dünyada deyil ki, bu dünyada hər kəs bir-birinə vəfalı ola bilər, dost, yaxın, valideyn, amma əsl vəfa davam edir dünyasını dəyişəndən sonra. Bu dünyadakən dostun sədəqə verirdi, sən ona verirdin, bir-birinizə hədiyə verirdiniz, bəs dünyasını dəyişəndən sonra bunlar unuduldu mu? Hanı sən onlar üçün məğfirət diləməyin, bağışlama diləməyin? Əsl sənin sədəqən, bax elə budur. Sənin hədiyən elə bax budur. Allah Taala'dan onlar üçün bağışlama diləməyin, afiyət diləməyin. Amma insanlar nəyin elər? Unudurlar, unudurlar, unudurlar həqiqətən də. İnsan çünki unutqandır. Allah Taala bizləri unutqanlardan eyləməsin. Uca Allah Taala bizləri bağışlasın, uca Allah Taala bizlərin dualarımızı qəbul eyləsin və bir insan həyatı boyu çalışmalıdır, yaxşı əməl etsin. Düşün, bir dəqiqə içərisində sən nə qədər xeyir iş görə bilərsən. Bəzən insanlar saatlarını boş-boş işlərə sərf edir. Hansı ki, sən bir dəqiqə içərisində nə qədər savab iş görə bilərsən ki, hansı ki, bir savab 10 qatı və 700-ə qədər artırılır. İnsanların çoxu bundan məhrumdur, hansı ki, buna yorğunluq lazım deyil, əziyyət lazım deyil. Sən bir dəqiqə içərisində Fatihə surəsini bəlkə 5 dəfə oxuya bilərsən, amma oxumursan. Bir dəqiqə içərisində İxlas surəsini bəlkə 15 dəfə oxuya bilərsən,
Oxuyursan, oxumursan. Bir dəqiqə içərisində La ilahe illallah sözünü nə qədər deyə bilərsən? Bəlkə də 20 dəfə, 30 dəfə deyə bilərsən, amma demirsən. Bir dəqiqə içərisində Subhanallah və bihamdi sözünü 100 dəfə deyə bilərsən. Kim onu gün ərzində deyərsə 100 dəfə, bütün günahları bağışlanar, günahları dənizlərin köpükləri qədər olsa belə, deyir insan demir, dəqiqələr nədir, saatlar keçir. Bir dəqiqə içərisində La havla və la quvvətə illə billəh sözünü deyə bilərsən, 40 dəfə deyə bilərsən. Bir nəfər bunu özü ölçüb, 40 dəfə dedim, deyir, La havla və la quvvətə illə billəh, hansı ki cənnət xəzinəsidir. Bir dəqiqə içərisində Subhanallah və bihamdihi, Subhanallahil azim deyə bilərsən, bəlkə 100 dəfə. Amma demirsən, bir dəqiqə içərisində 100 dəfə deyə əstəğfurullah sözünü deyə bilərsən, hansı ki əstəğfurullah sözünü demək bağışlanma üçün səbəbdir, cənnətə girmək üçün səbəbdir, bu dünya ruzi qapılarının açılması üçün səbəbdir. İnsanın gücünə güc qatar, bəraları uzaqlaşdırar, işi rahatlaşar, yağış enər, Allah'tan mal dövləti çoxaldar. Nəyin ki bir dəqiqə, saatlar boş keçir, yenə də demirik. Bir dəqiqə içərisində deyir, 10 dəfə Peyğəmbərimiz s.ə.və salavat çevirə bilərsən. Salavat duası, Allahümə salli ələ Muhammed, və ələ Muhammed. Deyir, bir dəqiqə içərisində 20 dəfə elədim. 20 dəfə eləsən, Allah təala sənə 200 dəfə onun əvəzinə xeyir dua edəcək. Bir dəqiqən amma nədir? Nə qədər dəyərlidir amma nədir? İnsan unutqandır. Bir dəqiqə içərisində 50 dəfə lə ilahə illallah sözünü deyə bilərsən. Bir dəqiqə içərisində əlini qaldırıb istədiyin qədər dua edə bilərsən. Bir dəqiqə içərisində nələr edə bilməsən, o bir dəqiqə hansı ki sənin ömrünü artırar, nemətləri artırar. Bir dəqiqə etdiyin əməl sənin əməl dəftərinə yazılar, bunun faydasını axirətdə görəcəksən, həmçinin bu dünyada görəcəksən. Vaxtı bir dəqiqə, saat demirəm, gün demirəm, ay demirəm, il demirəm, bir dəqiqə deyirəm. Hətta bir dəqiqə içərisində iki rükət namaz da qıla bilərsən. İnnəkə lən təsücdə lilləhi səcdətən illə rafa'akə bihə dərəcə. Sən Rəbbinə hər dəfə səcdə etdiyində bir səcdəni Allah sənin dərəcəni yüksəldər və xuddə ənkə bihə xatiyə, Allah da sənin günahlarını sevər. Bir dəqiqədə sən Rəbbini razı sala bilərsən, günahları silə bilərsən, Allah dərgahında sənə savab yazılar, günahların silinər, Allah dərgahında xəzinədir, amma bir dəqiqə, bir dəqiqə, deyin ki dəqiqələr, saatlar keçir, illər keçir, aylar keçir, Rəbbimizin rəhmətini qazanmağa çalışmırıq. Uca Allah təala bizləri əff eyləsin, həqiqətən. Amin, yaşam. Rəbbimizə şükürlər olsun. Uca Allah təala etdiyimiz bütün dualarımızı qəbul eləsin. Amin. Artıq iftara az qalıb. Bəli. Həqiqətən də sevinc vaxtına az qalıb. Bəli. Uca Allah təala oruçların orucunu qəbul eləsin. Amin. Bu gözəl Ramazan ayında xeyir iş görənləri mal dövlətini Uca Allah təala bərəkətli eləsin. Amin. İftar süfrələri açanların Uca Allah təala ruzlərini bol eləsin. Amin. Hər zaman süfrələrində iftar açanlar otursun. Amin. Həqiqətən də gözəl günləri yaşayırıq. Rəbbimizə şükürlər olsun. Uca Allah təala etdiyimiz bütün dualarımızı qəbul etməklə sevindirsin bizləri bu gözəl Ramazan ayında. Amin inşallah. Keçək mi suallara Yaşar müəllim? Mən bilmək istərdim ki, tək gecələr bitib mi, yoxsa qalıb mı Yaşar müəllim? Bir də iftar süfrəsini vermək hansı gecələrdə daha savabdır? Artıq az zaman qalıb, son gecəyə mi saxlamaq doğrudur? Yox, fərqi yoxdur son gecəyi saxlamaq. Ramazan ayında hər günü, hansı günü versən savabdır. Hələ son gün, önümüzdə hələ son günlər var. Sabah biz yenə elan edəcəyik. Sabah, deməli, 24-25-ci keçəcəyik. Sabah 24-cü oruc tuturuq və 25-ci gecəyi keçirik. 25-ci gecədə həmçinin Ramazan ayının 27-sinin gecəsi də önümüzdə gecələr var. Tək gecələr hansı ki, ən əzəmətli gecələrdən sayılır. Qədir gecəsinin ehtimal olduğu gecələr hələ var. Biz hər verilişimizdə sabahsı gecə, qədir gecəsi olanda elan edirik. Dinləyicilərimiz nigaran qalmasınlar. Elan edəcək və hər dəfə də qədir gecəsinin önəmindən toxunuruq, dualara toxunuruq ki, bu gecələri bol-bol dualarla keçirək. Zəkat, fitr məsələsinə toxunanlar var ki, nə zaman çıxartmaq doğrudur? Bizim evimizdə bu məsələ ilə bağlı çox böyük bir problem var. İnşallah onda belə eləyək, sabah danışarıq. Çünki
fitre sədəqə, fitre zəkatı, yəni bu oruçlanlar və ya Ramazan ayında çıxardılır. 3 kilo təxminən yeyinti məhsullarından düyüdür, xurmadır, mərcimekdir, qreçkadır, yeyinti məhsullarından çıxardılır. 3 kiloya yaxın. Onun çıxardılması barəsində daha geniş danışacağam, amma o Ramazan bayramından ən yaxşıdır ki, bir gün, iki gün əvvəl çıxardılsın. 3 gün, 4 gün əvvəl çıxardılmaz. 2 gün qalmış çıxardılar. 1 gün, 2 gün. Bayramdan sonra da saxlamaq düzgün deyil. Bayramdan sonra da çıxartmaq sayılmır. O barədə inşallah sabah daha ətraflı danışarıq. Çünki sabah həm gecə, həm son gecə, həm də Ramazanın sonuna yaxınlaşırıq. Bəziləri deyir ki, ola bilsin yaxınlarım səfərdədir və yaxud da ki biz yığışım indidən alıb evə qoymaq istəyirik ki, bayramdan sonra çıxardılar. Bayramdan əvvəl çıxardılar. O barədə nigaran qalmasınlar. Sabah daha geniş bu barədə danışacaq. Yaşar müəllim, sualım budur ki, gecə namazını qılandan sonra, yox, daha doğrusu deyir, gecə namazı bu lap gecə namazını demirəm Yaşar müəllim. Axşam qılınan, axşamdan sonrakı namaz. İşa namazı. Ha, işa namazı. İşa namazının deyir vaxtı nə vaxt çıxır? İşa namazının vaxtı gecənin yarısına kimi. Gecənin yarısına. Gecənin yarısına kimi uzadılmaq olar vaxtını. Yəni 1-ə 2-yə 3-ə kimi. Yoxsa? Yəni təxmini gecənin yarısını tutmaq lazımdır. Təxmini 12. 12. 12 ha, yəni. Təxmini 12-yə kimi. Salam deyir. Çox təşəkkür edirəm sizə. Natəvan xanım bizi salamlayır. Dinləyirəm sizi. Çox sağ olun. Sizindədir. Ramazanımız çox gözəl gedir. Çox sağ olun. Allah sizdən razı olsun. Dinləyicimiz yazır ki, atam hər kəslə, xüsusilə də ailədə bizlə və nəvələri ilə münasibətdə çox aqressivdir. Bəzən onun üzünə qayıtmamaq üçün özümüzü zorla saxlayırıq. Dini baxımdan biz onunla necə rəftar etməliyik, yaşamalıyıq? Zorla da saxlamalısınız. Saxlamalı. Dini baxımdan sizin ixtiyarınız yoxdur. Ata sərt də olsa ona kobud cavab vermək, onu incitmək. İnsan yaşaşanda görürsən ki, çox vaxtı olur, yəni əsəbi olur və yaxud da ki, özünü cilovlaya bilmir. Evladların borcudur ki, ona səbr etsinlər. Çünki onların valideynə qarşı səbri hər anları ibadətdir. Allah'a ibadətdə necə insan səbr etməsin? Sən valideynə səbr edirsən, ibadət içərisindəsən, valideynin xidmətində durursan, ibadət içərisindəsən, valideyni üzmürsən, qəlbini qırmırsan, ibadət içərisindəsən. Sən anın, dəqiqələrin, saniyələrin ibadətdir. Sevinməlisən sən, sənin valideynin həyatdadır. Əksinə, səbirli olmalısan, xidmətində durmalısan. Kobud da danışsa, qışqırsa da, bağırsa da valideyndir. Yani. Bəs yaşam, yəni indi bilirəm, valideynlərin tərəfini tuturuq, amma belə əsəb bu aqresiv olan valideyn... Yox, tərəfini tuturduğun dinimiz, Rəbbimiz buyurdu. Biz, yəni şəxsi məsələ deyil bu tərəfini tutmaq. Valideyn nə qədər də aqresiv də olsa, qəzəbli də olsa, qışqırsa da, çığırsa da, bağırsa da, acı sözlə desə də, evladı yenə də hikmətlə, yumuşaq, lütuflə, cavab verməlidir, valideyn kimi üzünə qışqırmalı deyil, əsəbi danışmalı deyil, kobud cavab qaytarmalı deyil, səbir, səbir, səbir və gözəl danışmaq. Çünki sən ibadət içərisindəsən. Yaxşı, Allah eləməsin, valideyn əsəbləşdi, sən də əsəbləşdin, valideyn üzünə qayıtdın, bütün həyatın məhv olar sənin. Çünki valideyn razılığı Allahın razılığıdır, valideynin qəzəbi Allahın qəzəbidir. Peyğəmbərimiz buyurur. Valideyn səndən razıdırsa, Allah da səndən razıdır. Valideyn sənə qəzəblidirsə, Allah sənə qəzəblidir. Amma haqlı yerə, əlbəttə valideyn var ki, haqsız yerə qəzəblənir. Allah sənə qəzəblidir, haqsız, haqlı yerə. Amma haqsız yerə o sənə günah yazılmaz. Amma yenə də valideyn haqsız yerə belə qışqırsa, əsəbləşsə, evladın ixtiyarı yoxdur ki, kobud danışsın. Yenə də baş üstə, düz deyirsən, yerinə yetirərəm, başqa çarə yoxdur. Yaşar müəllim, dinləyicimizin sualı belədir. Çox təşəkkür edirəm sizə, Allah sizdən razı olsun. Mənim sualım belədir, niyyət orucu tutarkən necə niyyət edilir? Niyyət elə qəlbən niyyət edirsən ki, mən niyyət orucu tuturam. Elə qəlbində niyyət, ümumiyyətlə niyyətlər qəlbə bağlıdır. Allah da insanların qəlbinə baxar, bədəninə baxmaz. Sən bir əməl etmək istəyəndə qəlbində niyyət tutursan ki, mən bu əməl edirəm, o kifayətdir. Yəni oruc tuturam qəlbində niyyət. Və yaxud da ki, deyək ki, Ramazandan sonra müstəhəb oruclar var. O barədə danışacağım. Şəvval ayından 6 gün tutulan oruc var. Dinləyicilərimiz onu da soruşurlar. Çox soruşurlar. Axıra saxlamışıq, tələsməyin. Çünki indidən desək unuda biləcəksiniz. Axırda belə şeylər deyirik ki, unutmayın, əməl edə bilək bacardığımız qədər. Niyyətin nə olur? Şəvval ayının orucu. Və yaxud da ki, deyək, həftənin birinci, dördüncü günü oruclar var tutulan.
müstəhəb oruclar, vacib olmayan oruclar, həftən hər birinci, dördüncü gün. Nə tutursam, birinci, dördüncü gün oruc tuturam, çünki Allah Rəsulu buyurub. Qəlbində bu niyyətin keçirilməsi kifayətdir. Kifayətdir. Salam aleykum. Qurani Kərimi tam oxuyub, yəni xətm qurtarandan sonra xüsusi bir dua var mı, Gülmür Axan? Xüsusi bir dua yoxdur. İstədiyin duanı edə bilərsən. Yəni istədiyin bir dua, Allah Taala o gözəl adları ilə, bildiyin dualar. Ey Rəbbim, sən mənə ailəmi xeyli bərəkətli elə, bizi Qurandan ayırma, Qurana bağlı elə, övladlarıma xeyli bərəkət ver, özün üçün, dostun üçün, tanışın üçün, xalqın üçün, millətin üçün, ölkən üçün, hər kəs üçün dua edə bilərsən. Çünki nə gözəl bir şeydir ki, Quranı xətm etmişsən, Quranı tam oxumusan. Bilirsiniz, Quranın hər bir hərfinə görə nə qədər savab yazır? 10 savab yazılır. Bir insan Quranı qurtaranda... Təxmini hesablamışlar 20-30 milyona yaxın savab qazanır. Ay, maşallah. Yəni bir hərfinə görə 10 savab yazır. Düşün, Quran-ı Kərimdə nə qədər hərf var? Hər hərfə görə bir Quranı xətm eləmək, Quranı xətm eləyib qurtarmaq bu gözəl bir şeydir. İnsanın qəlbinə rəhmət inir, evinə rəhmət yağar. İnsan da bu gözəl səslə oxuduqda mələklər gəlir dinləməyə. Üstəlik sən bir ana, bir ata evladlarına Quran oxumağı öyrədirlər. O evdə evladlar da Quran oxuyur. Nə gözəl bir şey. Mələklər də gəlir dinləməyə. Düşünün, bir evladın gözəl səslə hıqqana-hıqqana deyə. Yəni Quran oxuyur. Nə gözəl, nə gözəl bir şey. Bəli. Övlad dünyasını dəyişir. Dünyasını dəyişir. Gəlirlər evinə dinləməyə. Həqiqətən də bir qısa olaraq deyək, bu Qurana təşviq olsun. Həqiqətən də olmuş bir hadisə. Bir ana deyir ki, evladım 19-18 yaşında bir qız uşağı oxuyur. Çox gözəl Quran oxuyurmuş. Hər gün dərsindən gəlir, məktəbindən gəlir, dərslərini oxuyur. Çəkilir otağına axşamlar zümzümə ilə qız uşağı gözəl Quran oxuyur. Bəli. Allahın qədəri, vəfat eləyəndən sonra ana əlbəttə valideyn üzülür. Bir neçə gün keçəndən sonra görürəm ki, eyni qızımın oxuduğu səs. Elə bilib ki, yəqin qulağına gəlir, baxmadı anadır, inciyib. Eyni hər gün səs eşidirəm, hər gün səs eşidirəm. Sonda getdim deyir bir alimin yanına ki, belə-belə hadisə baş verir. Dedi, saat neçədə olur filan vaxt. Dedi, mən gələrəm sizə. Evinə gəldi, dinlədi, göz yaş tökdü, deyir, subhanallah deyir. Elə gözəl səs oxuyub ki, mələklər dinləməyə gəlirmiş. İndi gəliblər, görür, oxumur, darıxıb, mələklər özləri oxuyub. Onun gözəl səsi ilə oxuyublar özləri, o qızın səsini oxuyublar. Çünki hər zaman o gözəl səs evdən ucalırmış səmaya. Rəbbimiz o Quran-ı Kərim xətm eləyə bu Ramazan ayında Allah tərəfindən onları bərəkətli eləsin, özlərini, evladlarını. O kəslər ki, evladlarına Quran-ı Kərim oxumağı öyrədi, o analara əziyyət çəkir. Allah onlara bu dünyada cənnəti bəxş edib əslində. Yəsir müəllim, deyir ki, sormaq istəyir ki, uşaq doğulanda onun qulağına hansı dua oxunur? Uşaq dünyaya gələndə belə bir rivayətlər var ki, sağ qulağına əzan oxumaq, sol qulağına iqamə oxumaq. Bu gözəl əməllərdən birisidir. Yəni, bunu bir insan edə bilər. Və dünyaya gələndən sonra ad qoymaq, o qurban kəsməyi var, əqiq qurbanı deyirlər. Nə gözəl, adı qoysunlar. Məsəl üçün, o ilk həftəsində adı qoymaq, dünyaya gələrkən adı qoysunlar. Həmçinin sağ qulağına əzan, sol qulağına iqamə oxusunlar. Bunlar müstəhəb, bunlar gözəl əməllər, müstəhəb əməllərdir və Allah Taala'dan çoxlu dualar əsinlər, xeyir dua. Peyğəmbərimizin gözəl bir, necə deyərlər, insan uşaq dünyaya gələndə gözəl bir əməlini də xatırladım. Yəni, hər kəsin evində bir balaca xurma tapar. Peyğəmbərimiz s.ə.v. körpü uşağı yanına gətirəndə Peyğəmbərimiz xurmanı çeynəyərdi, yumşaldardı, onu ağzına qoyardı uşağın. Yəni, gözəl bir şey, yəni o xurmanı. Yəni, bu xeyirdir, bərəkət. Birinci Allah Rəsul s.ə.v. edib. Kim istəməz ki, Peyğəmbər s.ə.v.in o gözəl dodağı dəyən o xurmadan evladı yisin. Gözəl bir əməldən birisidir. Yəni, xurma çox gözəl meyvədir. Necə deyərlər? Müttəq bir səbəbi vardır, Yaşar. Bəli, Allah Rəsul s.ə.v. edibsə, Allah Rəsul s.ə.v. edibsə, bunun əlbəttə ki, bir səbəbi vardır. Gözəl bir, bunlar müstəhəb əməllərdir. Yəni, vacib əməllər deyil. Həmçinin uşağın saçını, yəni 7-ci günündə yaxşıdır ki, saçını qırxıb onun miqdarında qızıl sədəqə vermək. Dayısı verir, deyilmi onu? Fərqi yoxdur, atası, dayısı. İndi bizə dayıya yükləyiblərsə, dayıların vəziyyəti yaxşıdır. Atası, öz ailəsi, babası kim istəyir verə bilər? Yəni, bir həftəliyində yaxşıdır ki, onun saçını qırxmaq, bunlar müstəhəb əməllərdən birisidir. Saçı qırxırsan, onun ağırlığı nə qədər olar? 1 qram, 2 qram. Onun qramını vur pula, pulunu çıxar, sədəqə ver. Gözəl bir əməllərdən birisidir. Həmçinin əqiq qurbanı kəsmək, oğlan uşağını 2, qız uşağına 1 dənə kəsmək.
imkanı olan Peyğəmbərimiz belə buyurur. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm oğlan uşağına iki dənə kəsib, qız uşağına bir dənə kəsib. Qurban. Buna da əqiq qurban. Uşaq dünyaya gəldiyi üçün şükür olar Allah Taalaya. Onu kəsib nə edə bilərsən? Ya ətinin hamısını paylaya bilərsən, ya da ki bir süfrə açarsan, dost tanışı çağırarsan, əqrəbanı çağırarsan, hamısı olar istədiyin formada. Burada belə şərt yoxdur ki, ətin filan hissəsini paylaşmalısan, filan hissəsi qalmalıdır. Xeyr. Ətin hamısını paylaya bilərsən, hamısını da bir süfrə açıb yemək içməyə verə bilərsən. Bunlar gözəl əməllərdən birisi, amma əqiq kəsmək imkanı olan üçün vacibdir. Vacibdir. Digər əməllər imkan yoxsa etmir, amma əqiq qurbanı kəsmək vacibdir. O da imkanı olsa əlbəttə ki. İmkanı olmayana vacib deyil, imkanı olan üçün vacibdir. İmkanı olan üçün vacibdir. Sual gəlir dinləyicimizdən. Dəstəmazsız Quran-ı Kərimi ələ almaq olar mı? Məsəl üçün Quran qoyulan yerin tozunu almaq istəyirəm, o anda dəstəmazım yoxdur, nə etməlidir? O Quran-ı Kərimi bəli dəstəmaz halda olsa belə götürüb qoya bilər. Götürüb qoyur, dəstəmaz olmasa belə götürüb qoyur, təmizləyə bilər. Ümumiyyətlə Quran-ı Kərim dəstəmazı oxumaq barəsində İslam alimləri arasında müxtəlif fikirlər vardır. Ən gözəldir ki Quran-ı Kərim bəli dəstəmazla oxunsun. Çünki pak bir kitabdır. Amma sən evi təmizləyəndə Quran-ı Kərimi oxumursan, götürüb bir tərəfə qoyursan, eyb etməz. Eyb etməz. Bəli, olar. Qibətin etdiyin insanın halallığın alsan, bilirsən ki o insanda sənə qarşı kin yaranacaq. Bu halda Allahdan bağışlanma diləməklə bu günahdan qurtulmaq olar mı? Bəli, olar. Əgər o halallıq aldığın, alacağın insan bunu böyüdəcəksə, bu məsələni, bu ailə problemi və yaxud da ki dostlar arasında böyük bir düşmənçilik yaranacaqsa, heç cür mümkün deyil, bundan sonra böyük fəsadlara yol açacaqsa, o zaman bəli, onun üçün çoxlu dualar elə, amma kimlərə ki onu qeybətini etmişsən, götür insanların yanında onu təriflə, ən azından həmən insanlara denə ki, mən səhv etmişəm, haqqına girmişəm, ona iftira atmışam, o dediyim söz onun haqqında düz deyil. Bunları elə heç olmasa. Bunlar eləməsi vacibdir demək ki. Dinləyicimizin sualı belədir. Qrip adam oruç tuta bilərmi? Namazda ağlamaq günahdır mı? Qrip adam oruç tuta bilər. Əgər onun qripi çox ağır deyilsə, əziyyət vermirsə, rahatdırsa və özü deyirsə ki, mənim taqətdən düşmürəm, o zaman tuta bilər. Bəli. İkinci sual nə idi? İkinci sual namazda ağlamaq. Namazda ağlamaq niyə orucu namazı pozsun ki? Əksinə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm namazda o qədər ağlayardı ki, o mübarək göz yaşı onun saqqalına tökülərdi. Hətta səcdə yeri belə yaş olardı. Yəni bir insan namazda ikən, əllərini açarkən çoxlu-çoxlu yəni dua edərkən o göz yaşlar tökməsi Allah üçün, Allah sevgisindən, əksinə o gözəl bir şeydir. O insanın qəlbindəki rahatlıqdır. İnsan var ki, qəlbi o qədər sərtdir ki, gözündən bir damla yaş çıxmır. Qəlb sərtliyindən. Peyğəmbər əsasən nə buyurur? Baxın, nə deyir hədis-i şərifdə Peyğəmbər? O insan Allahın ərşinin kölgəsində olacaq qiyamət günü. Onlardan birisi nədir? Deyir ki, Allahı yada salar bir təklikdə evində oturub. Zəkarallah fəfadət aynə. Onun gözündən göz yaş dökər. Nə gözəl bir şey. Yaşar müəllim, sual belədir. Məni maraqlandıran sual budur. Sizdən xahiş edirəm cavab verəsiniz. Bir insan ki ahıl yaşına çatsa belə, yaşlansa belə, bütün ömrü boyu ailəsini incidib mən haqlıyam desə nə qədər doğrudur? Hətta o insan ki öz həyat yoldaşı sağkən ona zülm verərək bu həyatdan köçməsinə səbəb olub, onun günahı etdiyi dualarla bağışlanar mı Yaşar müəllim? Onun günahı etdiyi dualarla bağışlanmaz. Birinci nəyə görə? Onun hesabını verəcək. O bağışlanma diləsin Allah Taaladan. İndən sonra yaxşı əməl etsin, amma deyək ki zülm edibsə, o zülm etdiyi insan buna halallıq verməyibsə, axirətdə hesablaşacaq. Onun hesablaşması qaldı hara? Axirətə. Həyat yoldaşıdır deyəsən. Həyat yoldaşı halallıq verməyibsə, qaldı axirətə. Axirətə hesablaşacaqsan. Sənin o savabları yaxşı-yaxşı alacaq əlindən. Günahları, savabların qalmayanda günahları sənə yükləyəcək. Amma sən yenə nə etməlisən? Altadan bağışlanma dilə. Rəhmandır, Rəhimdir, bağışlayar. Amma sən neynə? Bundan sonra yaxşı əməllər elə. O zülm etdiyin insan üçün çoxlu bağışlama dilə. Bəlkə axirətə haqqını ödəmiş olarsan. Çoxlu-çoxlu onun üçün bağışlama dilə. Onun əməl dəftərini doldur, onun cənnətə girməsinə səbəb ol, Allah da səni əfv edər, bağışlayar. Yeni doğulan uşağın qulağına deyirlər, azan oxumaq lazımdır. Buna özüm oxuya bilərəm, öz övladıma, yoxsa xüsusi kimsə olmalıdır Yaşar müəllim? Yox, xüsusi nəyə görə kimsə olmalıdır, kimsə çağırmalısın, özün oxu.
Özü, valideyn özü, ya ana, ya ata, özünüz oxuyur. Özü oxuya bilər. Bəli, buna görə kimsə çağırmağa ehtiyac yox. Bu əzan saatında mı olmalıdır deyə soruşur. Heç bir fərq yoxdur, istədiyin zaman. İstədiyin dünyaya gələndə, yəni. Gözəl əməllərdən birisidir. Yəni vacib əməllərdən deyil. Amma alimlərin çoxu deyir ki, bunu eləmək olar. Gözəl əməllərdən birisidir. Yaşar müəllim daim çox xəstədir. Ona duanızı istəyirəm. Allah şəfa versin. Özü də çox çox dua eləyin. Bu gözəl gecələrdə, Ramazanın son 10 gecəsi biz deyirik, biz sadəcə tək gecəni gözləmirik. Bütün gecələr. Çünki nə qalıb ki? 23-cü orucu tutduq. Önümüzdə 6-7 gün vaxt qalıb. Yəni bu ən dəyərli günlər. Gecə namazına qalxın, çoxlu-çoxlu özünüzlə dua eləyin ki, ya şafi, şəfa verən, şəfa ver deyə. Çünki gecə namazları əzəmətli bir ibadətdir. İnsanların çoxundan soruşsan, deyir, nə zaman gecə namazına qalxıram, dualarım qəbul olur. Allah vəd edib, Rəbbimiz vəd edib ki, Allah özü çağırır. Dua edən varmı, duasını qəbul edim deyir. Gecə namazına qalxma, sadəcə gecə namaz deyil, yəni dua da etmək yəni. Sadəcə gecə namaza qalxmaq deyəndə sadəcə namaz üçün deyil. Dua etmək üçün də qalxa bilərsən. Yəni otur çoxlu-çoxlu dualar elə. Dua edən varmı, duasını qəbul edim. Bağışlanma diləyən varmı, bağışlayayım. Qorunmaq istəyən varmı, onu qoruyum. Rəbbimiz çağırır. Digər namazları əzanla çağırırlar səni. Bəli. Amma gecə namazını uca Allah çağırır. Onun fərqi budur, üstünlüyü budur. Azanın vaxtı yaşamam. Suzluq getdi, damarlar islandı, Allahın izni ilə savablar yazıldı. Ey Rəbbimiz, sənin hər şeyi əhatə edən geniş rəhmətinlə diləyirik, bizləri bağışla. Amin, Yaşar müəllim, amin. Rəbbimizə şükürlər olsun, uca Allah təala dualarımızı qəbul eləsin, dualar eləyək, amin deyək. Ey əzəmətli adların sahibi, ey səxavətli, qüdrətli, yenilməz, güclü olan ilahımız, ey bizləri sevərək yaradan uca Rəbbimiz, sənə sonsuz həmd sənalar olsun, sənə sonsuz şükürlər olsun, sənin sonsuz salamın xeyirduan olsun Peyğəmbərimizə, onun əhli beytinə, onun əshabələrinə. Ya Allah, qarşında acizik, bu acizliyimizi etiraf edirik, bu acizliyə görə bizləri əff eylə. Ey əfvi bol olan, ey sevərək bağışlayan uca Rəbbimiz, sən paksan, bizləri də pak eylə, bizləri çox tövbə edən, tövbəsinə sadiq, günahlardan uzaq olan kəslərdən eylə. Ya Qadir, bizlərə elə iman ver ki, şək şübhəyə düşməyək, harama yaxın durmayaq. Ya Nur, ya Vadud, ey sevməyə, sevilməyə layiq olan ilahımız, qəlblərimizə elə bir nur ver ki, elə bir sevgi ver ki, imanın şirinliyini dadan, sənin rizanı qazandıracaq əməllər edən, haram əməlləri isə sənin rızan üçün tərk edən kəslərdən olaq. Ya Hafiz, bizləri hər cür bəlalardan, şeytanın vəsvəsəsindən qoru. Ya Samad, ya Razzaq, ey ehtiyacsız olan, ey bitməz xəzinələrin sahibi, bizləri halal nemətlərinlə ruzləndir. Verdiyin ruziyə qanı olan kəslərdən elə bizləri. Ey Rəbbimiz, sən buyurdun ki, qulun mənə nafirə ibadətlərə yaxınlaşsa, onun görən gözü, eşidən qulağı olaram. Ey Allahım, bizləri də bu şərəfə layiq olan kəslərdən elə. Ya Ərhəmən Rahimin, ey Rəbbimiz, bizləri cənnətinə yaraşdırdığın kəslərdən elə. Cənnətində sevdiyin qullarla bir yerdə olmaq nəsib elə bizlərə. Ya Allah, gənclər bizim gələcəyimizdir. Onları əxlaqlı, imanlı, təqvalı elə. Ey yerlərin, göylərin nuru, sənə çoxlu şükürlər olsun. Bizlərə bu dəyərli günləri yaşamağı nəsib etmisən. Dünyasını dəyişən kəslərin yerini isə cənnət elə. Ya Mücib, ibadətlərimizi, dualarımızı artır. Sənə layiq olan sevimli qullarından eylə bizləri, dualarımızı qəbul etməklə sevindir bizləri. Ey Rəbbimiz, sən ucasan, hər şeyi bilənsən, müdrik olan təkcə sənsən, bizim tək dostumuz, tək yardımcımız sənsən, bizləri darda buraxma. Ey Rəbbimiz, sən buyurdun ki, biz sənin aciz qullarınıq, sənə aidik və sonunda sənin dərgahına dönəcəyik. Sonumuzu cənnət eylə, sən rəhimlisən. Günahlarımızı bağışla, tövbələrimizi qəbul eylə. Ey xəzinə tükənməz, tükənməz olan Rəbbimiz, bizi halal nemətlər ruzləndir və bu nemətləri sənin yolunda sevə-sevə xərcləyən kəslərdən eylə. Ey Rəbbimiz, ürəkləri, qulaqları möhürlənmiş, gözləri pərdə ilə örtülmüş insanların şərrindən bizləri qoru. Ey Rəbbimiz, yer üzündə qan tökən, qırğın törədən, yer üzünə fitnə salan kəslərdən eyləmə bizləri. Ey Rəbbimiz, sən bizi yaratmısan, dərdimizi hər kəsdən daha yaxşı bilirsən, bizi əməlində və sözündə doğru olan kimsələrdən eylə. Ey Rəbbimiz, sən təcavüzkarları sevmirsən, bizləri təcavüzkar olmaqdan, təcavüzkarlıq etməkdən qoru. Ya Sabur, bizlərə qorxu, aclıq, sıxıntı, müsibət anında səbirli olmağı nəsib eylə. Ya Allah, ya Şəkur, bizləri nemətlərinə naşükür olan, ibadətlərində tənbəllik edən kəslərdən etmə. Ey Rəbbimiz, bizləri salih
salihlərinə elə və salihlərə qovuşdur. Ey Rəbbimiz, sən buyurdun ki, sən bəndlərinə daha yaxınsan, duaya cavab verənsən, biz də səndən istəyirik. Lütfünlə dualarımızı qəbul elə və sevindir bu acizləri. Ey güc və qüdrət sahibi olan Rəbbimiz, əzəmətinin altında başımızı səcdənə qoyub dualar edirik hər gecə. Sənin təkliyinə, səndən başqa ibadətə layiq məbud olmadığına şahadət gətirərək səndən istəyirik. Hesab günündə əff elə bizləri. Bu dünyada bizə elə rahat və günahsız həyat nəsib et ki, biz sonunda əbədi cənnətinə götürsün. Firdavuz cənnətini istəyirik, ey Rəbbimiz. Bizləri üstün tut, bizdən üstün tutma. Bizlərə hidayət ver, ey Rəbbimiz. Doğru yola yönət. Sənə gələn yolda azanlardan etmə bizləri. Dərəcəmizi, şərəfimizi artır. Ağlımızı başımızdan alma. Qəzəbi, hirsi, həsədi bizdən uzaq elə. Hər iki dünyanın əzabından, cəhənnəm atəşindən sənə sıxınırıq. Bizlərə xeyir, bərəkət, xoşbəllik, sağlamlıq ver, ey Rəbbimiz. Kimin harda nə sıxıntısı varsa onları aradan qaldır. Hər şeyi bilən, hər şeyi eşidən sənsən, ya Nasir, yardım et biz acizlərə, ey Rəbbimiz. Başımızı dünya problemləri qarışmağına imkan vermə. Quranı qəlbimizi nur elə, övladı olmayanlara xeyirli övlad nəsib elə. Subaylarımıza evlilik qapısını aç, ya Fəttah, ey Rəbbimiz. Bizdə ən dəyərli olan sənin sevgindir. Bu sevgiyə görə bizləri bağışla, dualarımızı qəbul elə, ey Rəbbimiz. Ey ucalığına inandığımız, rəhmətinə sığındığımız, yardımından heç ümid kəsmədiyimiz uca ilahımız, biz sənə gəlmişik, ey Rəbbimiz. Dualarımızı qəbul elə. Səndən xeyirli bir çıxış yolu, səbirli davranmaq istəyirik, ey Rəbbimiz. Bilirik ki, yaşadığımız hər bir şey bizim imtihanımızdır. Bu imtihanı xeyirli sonluqla qəlbimizə razı qalacağın, salacağın bir şəkildə bitir. Müsibətlərimizə son qoy, ya Kərim. Bizə elə güclü iman ver ki, problemlə üzləşdiyimiz zaman ibadətlərimizi tərk etməyək, səndən üz çevirməyək. İbadətlərimizi sevə-sevə vaxtı-vaxtında yerinə yetirən kəslərindən bizləri. Bizi çox sev, ey Rəbbimiz. Sənin sevginə çox möhtacıq. Ya Vadud, ya Həkim, ya Mütəal, qəlbimizi nurlu ilə, şərəfimizi artır, sevdiyin qulların arası sırasına daxil et bizləri. Verdiyin nemətləri dammırıq. Sənə çox şükürlər olsun. Yaratdıqların sayı qədər sənə həmd olsun. Səndən çox razıq, ey Rəbbimiz. Sən də bizdən bu gecədə razı qal. Bizləri Firdos cənnətinlə mükafatlandır, ey Rəbbimiz. Ya Hayyu, ya Qayyum, ya Vacid. Bizlərə sənə ibadətə keçən xeyirli ömür, qəlbimizi nurlu ilə. Ya batin, yalandan uzaq elə bizləri, həqiqəti göstər bizlərə, qəlbimizdən nifrəti, kini, həsədi götür, bir-birini sənin rizan üçün sevən, qədrini bilən kəslərdən elə bizləri, ya bər, bizi göz nəzərdən qoru, bizlərə lütf elə, bizləri cənnətinə layiq gördün kəslərdən elə, sənin qədər qismətinə boyun ərək, əyərək illərlə bir yerdə yaşayan övladsız ailələrimizə rəhm elə, salih övladlar nəsib etməklə sevilin onları, imtihanlarını bitir. Hər saniyə ölüm mələyini gözləyən, artıq sağalmaram deyə ümidsiz xəstələrimizə şəfa ver, ya Allah, ya Şafi, ey xəznəsi bitməz olan Rəbbimiz, hər iki dünyanın gözəlliklərini yaşat bizə, ya Rabbəl Ələmin, ya Əkrəməl Əkrəmin, ya Həyyü, ya Qayyum, ya Zəlcəlal və İkram, ya Samad, ya Allah, sənə şükürlər olsun bizim bu gözəl vətənimizə görə. Əminamanlıq içərisində oruclarımızı tutur, namazlar qılır, sənin adını uca tuturuq, dualar edirik. Əminamanlığımız, sabitliyimiz, müstəqilliyimiz daim olsun. Sən bizim dövlətçiliyimizi qoru, vətənimizi məkir düşmənlərimizin hilələrindən qoru. Üç rəngli bayrağımız həmişə yüksəklərə dalğalansın. Ölkəmizə həmişə bütün gözəl nemətlərini bəxş elə, ey Rəbbimiz. Ölkəmizin əminamanlığı, sabitliyi, firavanlığı və güclü dövlət olması üçün çalışan ölkə rəhbərimizi bütün işlərini müvəffəq elə, qoru onu. Ölkəmizi qorumaqda öz canlarını fəda edən şəhidlərimizin qəbirlərini nurla doldur. Dərgahında yüksək məqama yetişdir. Vətənimizin keşində duran əskər və zabitlərimizi qoru. Onlara güc, qüvvət ver, sağ-salamat ailələrinə qovuşdur. Ey hər şeyə qadir olan uca Rəbbimiz, göz yaşları içərisində bu Ramazanın son günlərində sənə dualar edirik. Ey əlləri boş çevirməyə həya edən Rəbbimiz, dualarımızı qəbul eylə, biz möhtacları sevindir bu gözəl gecədə. Ey Rəbbimiz, sən bizi hər kəsdən daha əzizsən, sənə gözəl sonluqla qovuşmaq istəyirik, ömrümüzü səni anmaqla keçsin, ya Allah. Ey Rəbbimiz, sən bizləri pis xəstəliklərdən qoru, sən bizim övladlarımızı xeyri bərəkətli övladlar eylə, onları bol ruzu övladlar eylə. Ey Rəbbimiz, kimin sıxıntısı varsa aradan qaldır, bu gecədə bağışlanmayan bəndən qalmasın, duaları qəbul olunmayan bəndən qalmasın. Ey Rəbbimiz, borc dərdində olanlara yardım eylə, borclarını ödəyə bilsinlər. Məhbuslarımızın qapısını aç, ey Rəbbimiz, onları öz ailələrinə qovuşdur, səbirli eylə onları, ey Rəbbimiz. Amin.